Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Vessalatu vesselamu ala eşrefil enbiya ve seyyidil mursalin amma ba'd. Deməli qardaşlar, bu təkfirçilər və yaxud cahillikdə üzr görməyənlər və yaxud ola bilsin başqaları belə bir şey yayırlar ki, mən görə Şeyx Fovzanın yanına getmişəm bu məsələləri soruşmaq üçün. Şeyx Fovzan rahimehullah elə bir ki, oradan mənə qoğulayıb ki, çıx bayra. Sən nə bilim, murciya, sən nə bilim, nəsə, nəsə. Demək, bu məsələyə aydınlıq gətirmək istəyirəm. Bu məsələ, əlhəmdülillə, Allah subhanahu ta'ala həmd olsun ki, başqalarına nisbətən mənə tez-tez müqəddəs torpaqları ziyarətləməyə nəsib eləyib. Müəyyən səbəblərdən dolayı. Əlhəmdülillə, həmişə də gedəndə, orada Şeyx Fovzanla və yaxud başqa şeyxlərlə görüşmə imkanı olur. Gedirəm, suallarımı soruşuram, nəyəsə maraqlanıram. Və demək olar ki, Şeyx Fovzanın ən çox gedib gəldiyim şeyxlərdən biri də, sual soruşduğum şeyxlərdən biri də Şeyx Fovzandır. Deməli, bu məsələ necə olub? Bu məsələlə əlaqədar, cahilliyin üzr məsələsinə əlaqədar şeyxin yanına girmişəm və şeyxin elə bil ki, yanına girib sual soruşanda, ümumən ola bilsin yolda soruşarsan və yaxud dərs əsnasında soruşarsan, geniş şərh eləyər. Amma xüsusən, məsələn, onun məsələn gedib kabinetinə sual soruşanda, orada həmişə çox vaxt sıra olur. Və demək olar, orada sənə bir dəqiqədən, dəqiqə yarımdan o tərəfə icazə vermirlər ki, sən girib, orada şeyxdən nəsə bir az çox sorğu-sual soruşasan. Çünki orada şeyx həm telefon zənglərinə cavab verir, həm də ki, belə. Ona görə demək olar şeyxin vaxtı yoxdur ki, iminli o yerdə sənə otursun, yarım saat, bir saat bu məsələni sənə başa salsın və yaxud müzakirə eləsin. Mən də girdim şeyxin yanına, bu məsələni soruşdum, şeyx belə-belə deyirlər, Quran əgər varsa hüccət tamamlanır. Şeyx dedi ki, bəli, deyir, Quran varsa deyir, hüccət tamamlanır. Yəni, Quran varsa, əgər orada, məsələn, insanlara Quran çatdırılıbsa, deməli, cahillik üzr deyil. O yerdəki insanlar üzrlü deyil. Mən də istədim bir az da, məsələn, açıqlayım şeyxi, şeyx, bu vəziyyət belədir, belədir, biz Azərbaycandan, mən Azərbaycandan al. Nəsə, şeyx deyil ki, vaxtın qutardı. Mən yenə istədim, şeyx, yəni ki, imkan vermədi. Elə, yəni ki, elə bir dedi ki, sonraki gəlsin. Və vəssalam. Bundan artıq ay qovmaq, ay cəmatı nə bilim qovlamaq, ay durub nə bilim murciə demək. Yəni, bunlar hamısı o qəlblərində xəstəlik olan insanların elə bir təvirləri, yorumlardır. Madəm onlar məndən nəsə qəbul edirlərsə, ondan sonra mən o hadisədən sonra bəlkə 50 dəfə şeyxlə elə bir ki, əlaqə saxlamışam, yanına girmişəm, getmişəm, gəlmişəm, görüşmüşəm, söz məsəli deyirəm. Sonra onu da götürüb şey eləməsinlər ki, 50 dəfə gedməyib, bəlkə 40 neçə dəfə gedib. Əgər məndən nəsə qəbul edirlərsə, əlhəmdülillə, uşaqlar görürsən ki, o Sovet İmperiyası barisinin fətvanı, məsəl üçün, qoydular. Qoyduq daha doğrusu. Ondan sonra xüsusən Azərbaycan barəsində, 2013 fətva barəsində Quran hüccətdir, hüccət deyil, elm tələbələri var, tohid dərsləri var. Bu fətva qoyuldu qardaşlar tərəfindən. Bu fətvaları qəbul edəsində məndən və yaxud Şeyx Fovzandan əgər nəsiyyət qəbul edirlərsə, mən o qardaşlara Şeyx İbn Üseyminin cahillikdə üzür görməyənlərlə münaqişəsini təqdim elədim. Yenə görsən ki, qəbul eləmədilər. Dedilər Şeyx İbn Üseymin, məsələn, onu Azərbaycan üçün deməyib. Şeyx İbn Üseymin rəhmətullah orada açıq aydın o məsələni müzakirə edir, münaqişə edir. Hətta onlara gətirir ki, siz o qövlü tutursunuz, o qövl deyil, əhlüsündən ən zəif qövllərindən biridir. Kitabını gətirdim, Şeyx İbn Üseyminin fətvasını gətirdim olaraq ki, Şeyx İbn Üseymin deyir ki, əgər bir yerdə insan cahilliyindən qəbrə ibadət eləyirsə, qəbrə ibadət eləyirsə və özünü İslama nisbət eləyirsə, onu başa salan yoxdursa, bilmirsə, o insan zahirən və batnən müsəlmandır. O kitabı gətirdim, yanlarında açdım, oxudum. Sonra getdilərdilər, biz baxarıq, sırazı qəbul eləmədilər. Dilər, baxarıq. Mən dedim, gedin, baxın. Getdilər, baxdılar, dilər, kitabda nəsə problem var. Ondan sonra mən Şeyx İbn Hüseyin rəhmətullah aleyhin səsli dərsini elə bir ki, buraxdım ki, artıq heç bir bəhanələri qalmasın. Özü də elə bir səsli dərsini buraxdım ki, Şeyx konkret orada cahillik üzr görməyənlərlə açıq aydın münaqişə eləyir.
Yəni başqa dərs buraxsan, bir də görsən deyirlər ki, orasını kəsmisən, nə burasını kəsmisən, şeyx elə deməyib, şeyx orada başqa şeyi qəsd edib. Amma o dərsdə əlhəmdülə şeyx açıq aydın onlarla mübarizə aparır, münaqişə edir ki, bu qəbul xatadır. Və əlhəmdülə insanlar deyir, söz danışanda qulaq asırlar. Deyir, kim necə başa düşür, başa düşmək istədikləri kimi qulaq asanda elə başa düşmək istədikləri kimi də başa düşürlərsə. Ona görə Allah Subhanahu Taala bizi elə bir ki, nəfsimizə, havamıza uyub insanları dinləyənlərdən, onların nəfsimizə uyğun qulaq asanlardan eləməsin. Amin. Salamu aleykum və rahmetullah. İxlasla.com saytı tərəfindən təqdim olundu.